Eh, daha geçmişim 30 yaşımı. Sultanlık sözünde baktım karıdı. Kızların sevgisi kattı başımı. Bir de ayıldım ki ömür yarıdı. Belki anlamadım, mən baxdı qaçaq. Belki de sevgiye yaşım çatmadı. Bal kimi sevgiler yaşadım. Ancak birinde barmağım bala batmadı. İndi saçlarımın hamısı dən-dən. İndi ürəyimə hava gəzirəm. Bir damın altında saman çöpündən qaranquş gölünümə yuva gəzirəm. Yox, daha vaxt keçdi. Düşdü gözəldən. Yenə də tənhasan, qaçırsa yuxun. Qapısı küləkdən, damı xəzəldən, bir ev tikənmədim, payıza yaxın. Eh, daha keçmişəm 30 yaşımı. Sultanlıq sözündə baxdım qarıdı. Qızların sevgisi qatdı başımı. Bir daha ayıldım ki, ömrüm yarıdı. Eybi yox, yuxuma haram qataram. Sataram bu ömrü dəyər dəyməzə. Söküb ürəyimi çölə ataram, vermərəm sən kimi qədir bilməzə. Bir halda varlığım sənə qəm olub. Kimə istəyirsən həyat ol indi. Gedirəm ömrümdən cəhənnəm olub. Dərindən nəfəs al, rahat ol indi. Əsir ayağımdan əlimə qədər. Sən məni günbəgün əsəb edirsən. Quruyub ağzımdan dilimə qədər. Sən mənə nə etsən əcəb edirsən. Bu sənə sonuncu alqışımdır, bil. Cəmil limanlardan daim yan olsun. Bu şehir hoş getdin, hələlik deyil. Oxu bu şehri, əlvidan olsun. Bu şehir hoş getdin, hələlik deyil. Şehrin müəllifi Vasif Zöhrəboğlu.